Azərbaycan ordusunun həyata keçirdiyi əks hücum əməliyyatları nəticəsində Ermənistan silahlı qüvvələrinin işğalından azad edilmiş Tərtər rayonunun Suqovşan və Talış kəndlərinə gedən avtomobil yollarının asfaltlanması işlərinə başlanılıb. Məlumata görə ümumi uzunluğu 28,5 kilometr olan avtomobil yolları 2 texniki dərəcəyə uyğun olaraq bərpa edilir. İki geniş hərəkət zolağından ibarət olan yolun asfalt beton örtüyünün eni 9 metr təşkil edir. Tikinti işləri zamanı yollar boyu yararsız qrunt qazılaraq çıxarılıb, yaralı qruntla əks dolğu işləri aparılıb, torpaq yatağı genişləndirərək profilə salınıb və yeni yol əsası inşa edilib. Artıq yolun Tərtər şəhərindən Suqovşan kəndinə qədər olan 21 kilometr, həmçinin Suqovşandan Talış kəndinə doğru uzanan 7,5 kilometrlik hissələri üzrə yeni yol yatağının və yol əsasının inşası işləri başa çatdığı üçün növbəti mərhələ üzrə asfaltlanma işlərinə başlanılıb. Yeni asfalt beton örtüyünün döşənəcəyi sahə 250 min kvadrat metrdən çoxdur.